Çok arzumdaki ikinci bir İnşallah. diskim de olsa ama çok vakit gedir, çok ömür istiyor, çok Ne kadar vakit eziyet. gelir Bizi her çok insan? eziyetli bir işti de. Bu işlere biraz çok eziyet Çok. gelir. Biri var ki gelirsen yazırsan, biri var ki onu ince ince işleyirsen. Ona göre səbir tələb edir. Sabır talep Bir edin. müddət ha yani vakit çok gelir. Ne vakit gözleyendi inşallah. Ha yani yalan diyerim valla. Heylisiyle inşallah. İnşallah. Ve bizim görüntülerimiz hala devam edilir ve Yoyoma'nın bu layihaya özellikle hazırlığı olup o kadrlarda var idi. Ansambalinin, İpek Yol Ansambalinin. Buyurun. Alim Bey, biraz bir sual vermek istedim. Xarici musiqiçilerini işlemek hansı bir çetinlikler yaradır mı? Yani, mənim ya ki, o çetinlikler çekmesin, o güzelliği ortalığa çıxarmak olmaz. Elbette çetinlikler var, əsəbi var. Yani, dil problemi de yəqin ki. Musiqidə dil problemi ile çox. Yani bir adam balaca başı salsa, bəs edilir. Fərqana da hərdən kömək edir, sağ olsun. Yemek içmək də. Gedməkdə, gəlməkdə, sonra bu musiqiçilərlə çox vaxtı tərcümə edir. Müəyyən qədər də adam olmayanda bir tərəfə intervüllər də yola verir. Aa, nə yaxşı. Həm rusca mənə kömək edir, həm orada rusca danışılır. Bacardığımız. Hə, şun Fərqana maşallah o işdə biz pozduyuq. Quruşu rejissor, həm də rəqslərin müəllifi Mark Morrison də intervyusu var, müsahibəsi var. Gəlin bərabər izləyək. Bu əsər haqqında qərar verdikdə təkcə onun cansıxıcı, islamofob tərəflərini deyil, həmçinin əsərin keyfiyyətini necə işləndiyini, xoreografiyanı, daxili sevgini necə tərənnüm edəcəyimi nəzərə aldım. Həmçinin musiqini yaxşı duyan Azərbaycan xalqına Leyli və Məcnun yaradıcı töhfə oldu. Bu əsər Afrikadan Cənubi Asiyaya olan bir sevgi hekayesi haqqdadır. Qeys, Leylinin sevgisindən yollara düşür, Məcnun olur və yol boyu Leylini düşünür. Alim bəy, qarşıda hansı səfəriniz var? Bu səfərdə demək belə çıxır ki, demək bunlar ki, planlaşdırmışlar 10 dənə konsert. Yəni, onlar düşünürlər ki, səsi də xəstələnə bilərlər, belə falan. Bizə, yəni, kömək üçün iki cavan oğlan, iki oxuyan, biri Mirələm. Mirələm, bir də Kamilə xanım. Onlar da gəldi özü, bura gəlmişdi. Gəlirlər seç. Özləri gəlmişdi bura. Biz də 5-6 dənə 4-5 dənə Məcnun, 4-5 dənə Leyli xahiş elədik, gəldilər. Muğam mərkəzində qulaq astılar. Bunları seçdilər. Bunlar da bizimlə getdilər. Bunlar da başladılar bizimlə məşq eləməyə. Həm də bu Leyli Məcnun 45-50 dəqiqə gedir, amma konsert biraz uzun oldu olmaq üçün. Yəni onlar hələ bir ki, bir şey olsa, yəni onlar da hazır idi oxumağa. Amma onlar da konsertin əvvəlində bir xal mahnısı, iki xal mahnısı, bir qəzəl.
10-15 dəqiqə ifa edirdilər, sonra tabaşa başlayırdı. Onlar da bu 10 konsertin hamısında bizimle iştirak edildiler, bize dayaq oldular. Hatta biraz arxançılıq oldu ki, daha laf, yani çok da özümüzü sıxmadık ki, da var da oxuyan oxuyacaq. Onu da xəstələnmədik. Şükürler olsun. Hə. Bax, onlar da kömək edir. 10 gün ərzində. Bax, məsələn, o Leyli Məcnun demək olar ki, o Leyli rolunda bilmirəm, Zəki Tarçalan olub ya Rauf olub. Onların biri de, onların da biri Leyli idi, biri Məcnun idi. Çünki nəyə? Demək, biz daha özümüz kimi oxumurduq. Yəni oxuyanda o oynayanlara da fikir verirdik. Ritme. Çünki o biz elə gözümüzü yumub oxusaydıq, onlar çünki oynamağı onlar hesablayıblar, sayıblar. Onlar da sözləri çoxsun əzbərləmişdilər, mövzunu bilirdilər. O oynayanlar, musiqiçilər də. Əl hərəkətləri müəyyən vardı orada. Fərqaniyə gəlib göstərirdi, orada bir qara qız vardı. Gəlirdi bilənsin eləyəndə, Fərqana başladı ikinci beyti oxumağa. Mən elə yerlər var ki, orada Leyli Məcnun gəlib birləşəndə orada sözümü deyirdim. Qalxanda, yerdən qalxızanda, yəni elə bir ki, bizi ilə bu işlədi. Orada elə yerlər var ki, daha oxumaq yer yoxdur, Rauf onları yola verirdi. Elə yerdə vardı ki, Zəki onları yola verirdi. Yəni, axırda da 4 dənə Məcnun Leylini Fərqana xanım dəfn eləyirdi. Dördünü də mən dəfn edirdim. Yəni bunların hamısı ölçü lazım idi. Yəni onlar da tarkamançı da o şeyləri hamısı yer belədi. Onlar da demək orada 4 Leyli, 4 Məcnun yox. Orada elə bir ki bu Leylidə, mən Məcnunda, tar da Leyli, kaman da Leyli, Məcnun. Yəni bunlar elə hamısı demək bir-birinə qarışmışdı. Həm də səhnənin özündə də 4 Leyli, 4 Məcnun var idi. Çünki bu maraqlı, maraqlısı oydu ki, onlar məsuliyyəti bir Leylinin, bir Məcnusuna qoymamışlar. Nəli pərdə opera 5 hissədən ibarət idi, yəni bölümünə görə. Hər hissədə bir Leyli Məcnun oynuyordu, yəni başqa-başqa. Onların belə şərfləri var idi. Yəni işıqlar sönəndə o şərflərini dəyişdirirlər ki, artıq yeni Leyli Məcnun. Yəni bu faciəni bir nəfərin üstündə yox, yəni faciə hər kəsin başına gələn bir hadisə kimi formalaşdırmışlar. Onların özləri üçün maraqlı idi ki, hər kəs özündə bir məsuliyyət daşıdı. Yəni Leyli Məcnun üstünə atmamışlar. Hər kəs öz içində bir Leyli Məcnun idi orada. Necə, əslində çox maraqlı bir yanaşmadır, elə deyil mi? Çox, onların o muğamla onların qurmağı məşgul, musiqiçilər gəlmədilər, ancaq bizi ilə onları başladılar məşgul. Rəqsləri. Çünki onu eləməsəydi, o mümkün də ödür. Biz dedik ki, yəni bu belə oxuyundu, mənə bu olmaz ya, biz ağzımız açıq, ayaman aman 4 dəfə getdi. Burada 3 dəfə getdi, birində başı olmadı. Bu dəqiq ola bilməz. Axırda bir gün səhər gəldi, fikirləşdi ki, hə, beləsi məşqidir. Sonra özümə dedim ki, mən də öz improvizasiyam var da, belliyək. Amma gördüm ki, çox maraqlı bir şey. Qəribə, yəni özü də, Mark Morris özü də qəribə bir insandır ki, yəni deyirlər, iki qoçun başı bir qazanda qaynamaz. Yəni, maşallah, bir dahi bu, bir dahi o. İndi, yəni bu nəsə deyirdi sonra, qəbul eləyir, amma onu elə göstərir ki, ya bu xoşuna gəlmədi. Nəsə musiqidə bir... Axırda bir boşluq vardı. Yəni, gördüm, mən gözümü yumuram da, bələn ki, özümü hala sallam ki, həm darıxmıyım, həm də səs də orada mənə kömək eləyir. Amma quru-quru alanda belə həyəcan əmələ gəlir. Orada gördüm, bir bazı boşluq gəldi, sonra o boşluğu fasilə oldu, dedim ki, bu boşluqda qoy tar o boşluğu doldursun. O da ağırla baxdı ki, bütün dediklərinin içində ən yaxşısı bu oldu. Bəlkə də hamısını yaxşı demişsən, qəbul eləyirdi. Yox, hamısını qəbul eləyirdi, sadəcə bildirmirdi. Və axırda da şərfə gəldi ki, dedi... Mən şərfim yox idi mənə oldu. Gördüm, məndə belə quru çıxırdı, hamıda şərf məndə yoxdur. Təklif elədiniz. Təklif elədi, yaxşı dedi, olsun, amma gördü ki, bəyəndi. Sonra gözəl dədən bir şərfi vardı, rəngi çox gözəl. Yanaşdıq ki, bəlkə bunu taxa. Yəni, yox da, yəni, o da qıskandı ki, yəni, bu qədər də gözəl də informasiyalar verməyə biraz qıskandı. Dedi, yox, elə bu şərfi taxım, bəsdir. Bəli. Bu konsertdə də bizim görüntülərimiz olmalıdır, hə? Gəlin, baxaq da. Buyurun. Thank you.
yaşla beni. Rahma. Haca. Senden belayı eşkiden etme cüda beni. Möhtəşəm quruluş, möhtəşəm səhnə. Doğrudan adım baxdıqca baxmaq istəyir. Biz də bincə baxırıq. Biz özümüzü görməmişik. Görməmişdiniz ilk dəfə. Axı biz baxırıq səhnə, ümumi görə bilmirik. Yani, indi bizə də çox maraqlı gəlir ki. Doğrudan, çox gözəldir. Çox istəyərdik ki, inşallah Azərbaycanda olsun. İnşallah. Amma Ali müəllim, Amerikalılar bəhbəhənə dinləyiblər. Nə olar ki, bax, burada da biz canlı-canlı studiyamızda sizdən rica eləsək. Mən bu dəqiqə təxmini oxumaqdan başqa hər şey əlimdən gəlir. Özü səhər-səhər, alim əlini yuxudan, yəni düzü tezdən durur.